Martın 30-da Respublikamızın çox yerində olduğu kimi İmişli rayonunda da qarın yağması kənd təsərrüfatı işçiləri üçün çətinliklər yaratdı. Heyvanın yemləməsi qurtarıb, qurutumuz qurtarıb. Yəni örtük, ot örtüyü o qarla bağlıdır. Heyvanlar yəni qalıb bu gün. Hamısı az vəziyyətdə qəhəllilərdə, bağlı şəraitdə. Bunun təsərrüfatımız üçün ziyanı ən əvvəl budur. Sonra əkilən deyək ki, kartoşkalar təsərrüfatda, bağ məhsullarına, meyvələrdə, bağda güllərin açmasının vurulması. Yəni bunun təsərrüfatçının ciddi fəsadları vardır. Çətindir vəziyyət. Heyvan qar oldu, qapıda da salıb toluya qıras anacından. Ya ki, örüş olmalıdır, ya otun olmalıdır. 15 il 20 il olar təsərrüfatla məşğulam. Yəni martın 30-da qar yağan görməmişəm də belə. Bu vaxtı qar olur. İndi baxırsan hər tərəf ağab bax, qar. Xeyir var, torpağa xeyir var. Amma otun, örüşün olsa. Mütəxəssislər yağan qarın faydası ilə yanaşı gül açan meyvə ağaclarına mənfi təsiri olacağını da bildirdilər. Alçadır, gavalıdır, şəftəlidir. Ümumiyyətlə, gülləyən bitkilərə çox mənfi təsiri var. Amma hansı ki, gülləməyib, hələ gül fazası başlamayıb. Məsələn, karalyokdur, armuddur, müəyyən faizliq almalardır. Bunlar ki, hələ ki, gül fazası deyil, bunlara ziyanı yoxdur. Ancaq hansı ki, şəftəlidir, ən çox şəftəliyə çox təsirliyib. Təsir eləyəcək məhsuldarlığına, mayalanma düzgün getməyəcək. Gördüyünüz kimi, bu gavalıdır, alçadır. Bu, gülləyən bitkilərin məhsuldarına mənfi təsir eləyəcək. Fermerlər isə qarın yağmasının taxılın məhsuldarlığına müsbət təsir edəcəyini bildirirlər. Əbülfəz Leynallı, Azərlayev, İmişli.